Salam əzabtrentlər, hər vaxtınız xeyir. Sizinlə birlikdə qəbul tipli birinci sınağımızın izahına baxacağıq. Sınaq ilk bölməni əhatə eləyir və ilk bölmədən olan bütün mövzular bu sınaqda var. Bundan sonra hər dəfə hər bölməyə aid sınaqlar çəkilib sizin üçün YouTube-a yerləşdiriləcək. Bu bölmədə Yəni bu sınaqda müxtəlif tipli test toplarından orta pətxətin tipli suallar seçilib. Həmçinin burada siz fizikadan model tipli sualların da izahlarına görəcəksiniz. Sizinlə birlikdə mən, sinf fizika müəlliminiz Elvi müəllim vaxt itirmədən sualların izahlarına başlayaq. 1-ci sualımızda qeyd edilib ki, sürət-zaman qrafikinə əsasən cismin təcilinin istiqamətini müəyyən eləyin. Qrafikə fikir verisiz görəcəksiniz ki, burada sürətin zamandan asılıq qrafiki xətti verilmişdir və qrafikin Ə, sürətin qiyməti zaman keçdikcə 0t oxuna yaxınlaşır. Bu o deməkdir ki, cismin sürətinin modulu zaman keçdikcə azalır. Aha, cismin sürətinin modulu zaman keçdikcə 0-a yaxınlaşırsa, bu o deməkdir ki, cisim bərabər yavaşlayan hərəkət edir. Hə. Və əgər fikir versəzsəz, verilmiş zaman müddətində cismin sürəti 0t oxundan aşağıdadır. Yəni cismin sürəti burada mənfi qiymət alır. Yəni cismin sürətinin x istiqamətindəki proyeksiyası mənfi qiymət alır. Yəni cismin sürəti əgər mənfidirsə, deməli bu cisim mənfi yöndə hərəkət edir. Yəni cismin sürətinin istiqamətini çəkdim mən. Cismin başlanğıc koordinatı fikri versə 0-dan müsbət tərəfdədir. Yəni cismin başlanğıc koordinatı müsbətdir. Cism özü mənfi yöndə hərəkət edir və əgər əgər cisim yavaşlayan hərəkət edirsə, yəni cismin sürəti sıfıra yaxınlaşırsa, yavaşlayan hərəkətdə sürət və təcil əks istiqamətli və əks işarəli olur. Yəni sürət mənfidirsə, bu zaman təcil müsbət olmalıdır. Yəni təcilin x yönündəki proyeksiyası müsbət olmalıdır və cisim müsbət yöndə, yəni cismin təcili müsbət yöndə istiqamətlənməlidir. Yəni müsbət yöndə sağ istiqamətdə verilir. Yəni cavabımız olacaq A variantı. Hə-hə. Növbəti sualın izahına baxaq. Deməli, növbəti sualımızda nə qeyd edilib? Bir ki, sükunət vəziyyətindən 4 m/s2 kvadrat təcillə düzxəttli bərabər təcilli hərəkət edən cisim hərəkətə başlayancə cisim 2 saniyə sonra bərabər sürətlə hərəkət edir. Aha, cismin ilk 8 saniyə ərzindəki orta sürətini hesablayın. Orta sürətini necə hesablayıb bilərəm? Deməli, orta sürət bərabərdir cismin müxtəlif zaman müddətlərində getdikləri yolların cəmi. Burada + S3 də yaza bilərəm, yəni artıq neçə parçadan ibarətdirsə bölünsün bölünsün. Həmin yollara sərf olunan zamanların cəmi. Aha. Burada əgər ə, yollar müxtəlif hissələrdən ibarət olsa, yəni siz bu ə, cəmi davam etdirə bilərsiniz. Aha. Biz məsələmizə davam eləyək. Deməli deyir ki, sükunət vəziyyətindən hərəkətə başlasın. Yatan saxlayan əzab trendlər. Cisim sükunətdən hərəkətə başlayırsa, deməli bu cismin başlanğıc sürəti 0-a bərabərdir. Aha. Bunu bildim. Deməli cismin başlanğıc sürəti 0-a bərabərdir deyir ki cisim x 8 saniyə ərzində, yəni cisim 8 saniyə ərzində hərəkətli olub. Aha. Buraya yazaq t = 8. Yəni cisim 8 saniyə ərzində hərəkətli olur və 2-ci saniyədən sonra bərabər sürətlə gedir. Yəni 2 saniyə ərzində təcilli hərəkət eləyib, 2-ci saniyədən sonra isə bərabər sürətlə gedib. Yəni artıq avtomatik bildiniz ki, cisim 2 saniyə ərzində təcillə hərəkət eləyib, 2-ci saniyədən sonra 2-ci saniyədən 8-ci saniyəyə kimi 6 saniyə keçir. 6 saniyə ərzində isə bərabər sürətlə gedib. Yəni mən hər iki hissədə gedilən yolları tapmalıyam əssində burada çünki zamanlar əlimdə var. Aha, gəlin yolları tapaq. İndi əsas tənliklər. Birinci başlayıq. İlk 2 saniyə ərzində ilk 2 saniyə ərzində bərabər təcililə gedir. Düzlüyün başlanğıc sürəti 0-a bərabərdir, təcili 4-ə bərabərdir və 2 saniyə keçib bərabər təcil ilə hərəkət edir. Yəni bərabər təcil ilə hərəkətdə s bərabər olacaq v0t üstə gəl at kvadratı bölünsün 2. Buradan mənim başlanğıc sürətim 0-a bərabərdir. Təcilim 4-dür. Dörd 4 vurulsun zamanın kvadratı, yəni 2-nin kvadratı bölünsün 2. Buradan 4 vurulsun 4 bölünsün 2 eləyəc 8 metr. Aha, mən ilk 2 saniyə ərzində gedilən yolu tapdım. İnteqaldı növbəti 6 saniyə ərzində bərabər sürətlə getdiyi yol. Aha. Bərabər sürətlə bərabər sürətlə hərəkətdə isə cismin getdiyi yolu S bərabərdir V s vurulsun t ilə hesablamalıyam. Burada məsələ nədir? Mən bilmirəm bu cisim 6 saniyə ərzində hansı sürətlə hərəkət edir. Amma onu bilirəm ki, cisim 0-cı saniyədən 2-ci saniyəyə kimi təcilli hərəkət edib müəyyən qədər sürət yığıb. Deməli onun bu 2-ci saniyəni bitirdildikdəki sürətini bilməliyəm mən. Çünki 2-ci saniyənin sonundakı sürətini bilsəm, cisim onsuz da həmin sürətlə 6 saniyə ərzində bərabər sürətlə gedib. Deməli mən 2-ci saniyənin sonundakı sürəti necə bilməliyəm? 2-ci saniyəyə kimi cisim bərabər təcilli hərəkət edib. Bərabər təcilli hərəkətdə cismin son sürətini V = V0 + at ilə hesablayıram. Cismin başlanıca ndakı sürəti 0-a bərabərdir. Cismin təcili necədir? 4. Neçə saniyə bərabər təcilli gedib? 2 saniyə. 4 * 2 bu da eləyirsək 8 m/s. Deməli 2-ci saniyənin sonunda cismin sürəti 8-dir və o 6 saniyə ərzində bu 8 m/s ilə bərabər sürətlə gedir. Aha. Deməli, 6 saniyə ərzində getdiyi yol bərabərdir cismin həmin vaxt ərzindəki sürəti, yəni 8 vurulsun neçə saniyə bərabər sürətlə gedib? 2-dən 8-ci saniyəyə kimi 6 saniyə keçir, yəni 8 vur 6 48 metr. Aha, əlimdə həm yollar var, həm də zamanlar var. İndi orta sürəti tapa bilərəm. Orta sürət bərabərdir. Deməli, 8 metr, əvvəlcə yolları toplayıram. S1 + S2, 8 + 48 bölünsün zaman. Neçə saniyə keçdi ümumi olaraq? 8 saniyə. bölünsün 8. 8 üstü gəl 8 eləyəcək, 8 48 eləyəcək 56, 56 8 eleyecek 7 metre bölünsün saniye. Çağımız olur 7 metre bölünsün saniye. Dam eləyək əsab trendlər. Deməli, üçüncü sualımızda nə qeyd edilib? Deyir ki, iki cismin koordinatının zamandan asılı grafikləri verilmişdir. İkinci cismin birinci nəzərən sürətini sablayın. Aha, Benden nə istəyir? İkincinin birinci nəzərən sürətini. Nəzərən sürətdə nə edirəm? Əgər cisimlər eyni istiqamətdə gedirsə, mən cisimlərin bir-birinə nəzərən sürətini tapanda onların modullarını bir-birindən çıxacağam. Yox, əgər cisimlər aksi istiqamətdə gedirsə, onda mən cisimlərin sürətlərinin ədədi qiymətlərini, yəni modullarını cəmləyəcəm. Aha. Birinci bilmək lazımdır ki, bu cisimlər hansı istiqamətdə gedir. Ondan sonra cisimlərin sürətlərini tapmaq lazımdır. Baxaq. Birinci cismə fikir verin. Birinci cismin koordinatı fikir verin, zaman keçdikcə azalır. Fikir verin, 40-dan düşür 0-a. Bu o deməkdir ki, bunu əgər siz koordinat oxunda təsvir etsəzsə, bu cismin başlanğıc koordinatı 40-a bərabərdir. 40-dan koordinatın 0-a düşməsi nə deməkdir? Cisim mənfi öndə hərəkət eləyir. Deməli, birinci cisim mənfi öndə hərəkət eləyir. Bunu bildim. Mənfi öndə hərəkət eləyirsə, onda birinci cismin sürəti mənfi olmalı idi. Və əgər bizə koordinat-zaman qrafiki verilibsə, biz onda sürəti necə tapacağıq? Ə birinci bilməlisiniz ki, bu cisim necə hərəkət edir? Bərabər sürətlimi, yoxsa dəyişən sürətlimi? Əgər koordinatın zamana xaslıq qrafiki xətti verilibsə, yəni koordinat bərabər azalırsa, bu o deməkdir ki, deməli mənim sürətim sabitdir. Fikir verisiz hər iki cismin e, koordinat qrafiki xəttidir. Birində xətti yuxarı, birində xətti aşağı. Bu o deməkdir ki, cisimlərin sürətləri sabittir. Sabit sürətli hərəkətdə cismin sürətinin koordinatdan aslıq düsturu Və bərabərdir x son - x0 / t ilə hesablanır. Aha. Gəlin bu formulu tətbiq edək birinci cisim üçün. V1 bərabərdir. Deməli, zamanım 4-dür. T-nin əvəzinə 4, 4 yazacağam. Aha. Fikir versəsəz mənim başlanğıc koordinatım 1-ci də 40-a bərabərdir. Yəni x0-nəvəzinə 40 qoyacağam. Bəs mənim son koordinatom 4-cü saniyənin sonunda qrafik x0 tə oxunu kəsir. Yəni mənim 4-cü saniyənin sonundakı koordinatom 0-a bərabərdir. Deməli, son koordinat 0 - başlanğıc koordinatı 40 bölünsün 4. Bu eləyir Menfi 40 bölünsün 4. Bu eləyəcək Menfi 10 Metre bölünsün saniye. Onsuz da bir, birinci cisim için mənfi cevap gözlürdük. Çünkü birinci cisim mənfi yönde hareket edilir. Gelək ikinci cismin. İkinci cismin koordinat grafikinden gördüğünüz kimi ikinci cismin koordinat grafiki fikir verin artan yöndedir. Yani ikinci cismin başlangıç koordinatı mənfi 20'dir. Dördüncü saniyenin sonunda ikinci cismin koordinatı olup 0. Yani mənfi 20'den 0'a gitmek ne demektir? Deməli bu cisim müsbət yöndə hərəkət edir. Deməli ikinci cismin sürəti müsbət olmalıdır. Aha. Gəlin onu formula ilə hesablayaq. Deməli ikinci cismin sürəti bərabərdir. İkincinin başlanğıc koordinatı -20-dir, ikincinin son koordinatı 0-dır. Yəni son koordinat 0 - başlanğıc koordinat -20-dir, çıxılsın -20-i bölünsün zaman. Yəni zaman da 4-dür. Yəni 0 - mənfi 20 - mənfi mənfi müsbət eləyəcək, olacaq 0 + 20, yəni 20 / 4. Bu da eləyəcək 5 m/s. Onsuz da mən müsbət cavab gözləyirdim. Yəni bu nə deməkdir? Birinci cisim mənfiyönə hərəkət eləyir. İkinci cisim müsbət yöndə hərəkət eləyir. Deməli bu cisimlər əks yöndə hərəkət eləyirlər. Əks yöndə hərəkət edirlərsə, deməli onların bir-birinə nəzərən sürətini tapmaq üçün onların sürətlərinin modullarını nə etməliyəm? Toplamalıyam. Aha. Bitdi getdi. Yəni sürətlərin modullarını toplayıb bir-birinə nəzərən sürəti tapaq. Deməli, birinci də -10 + 5 bu oylacək 15 m/s. Yəni cisimlərin ikincinin birinciyə nəzərən sürəti olacaq 15 m/s. Həmçinin birinciyin də ikinciyə nəzərən sürətini tapanda onların modullarını toplayacaqdıq. Əgər əks istiqamətdə gedirlərsə ki, hər iki cisim bir-birlərinin əksinə doğru getirdilər. Aha. Geldiğim millet, hesap 4 Dördüncü sualda ne deyir? Deyir ki, maddi nokta A, B, C, D, trayektoriye süzül hareket edilir. Yani Adan B'ye, B'den C'ye, C'den de D'ye. Bir 4 saniye içinde A'dan D'ye gəlibsə, onda bu maddi noktanın yer değişmeye göre orta sürətini sabitleyin. Dikkat olun, burada yer değişmeye göre orta sürat nedir? Orta sürat beraberdir. Cismin gittiği yer değişme bölünsün zaman. Yani yer değişmeye göre orta süratı bu cürt yapacağım. Yola göre orta sürat deseydi. onda mən yolu böləcəktim zamana. Gəlin hər ikisini bizə hesablayaq. İndi birinci növbədə yola görə orta sürət. Bu da rahatdır. Yol tapmaq üçün sən cismin getdiyi bütün traektoriyaların uzunluğunu cəmləyəcəksən. Yəni 5 metr + 4 metr + 3 metr. Totalda bu eləyəcək 12 metr. Yəni 12 metr bölünsün zaman da 4dür. 12 böl 4 eləyəcək 3 metr/saniyə. Yola görə sürət 3 metr/saniyədir. Bəs yer dəyişməyə görə sürət? Yer dəyişmə nə idi? Cismin başlanğıc koordinatı ilə, yəni başlanğıcınızda olduğu nöqtə ilə. Son koordinatını birləşdirən istiqamətlənmiş ən qısa düz xətt. Baxın, başlanğıc və sonu birləşdirirəm. Başlanğıcınız və sonu birləşdirdiyim bu xəttin uzunluğu olacaq mənim yer dəyişməm. Aha, C-dən D-yə qədər olan məsafə 3 metrdir. A-dan C-yə qədər olan məsafəni hesablamalıyam. Əgər ABC üçbucağına fikir versaz, buc-bucaq düzbucaqlı üçbucaqdır, yəni buranı 90 dərəcə veribsə onda çardakı bucaq da 90 dərəcədir. Mənim hipotenuzum 5, bir katetim 4-dür. Artıq Pifaqor teoremindən bu AC hissəsini də tapmalıyıq biz. Çünki mənim yer dəyişmə A-dan D-yədir. Yəni A-dan D-yə olan məsafədir. AC-ni birtək bilməliyəm mən. Pifaqor teoreminin əsasən katetlərinin kvadratları cəmi, yəni x kvadrat üstə 4-ün kvadratı bərabər olmalıdır hipotenuzun kvadratına, yəni 5-in kvadratına. Bu tənlikdən x-in cavabını biz alırıq müsbət -3, amma ə məsafə müsbət bir kəmiyyət olduğu üçün biz götürəcəyik burada müsbət 3-ü. Yəni A-dan C-yə qədər olan məsafə 3 metrə bərabərdir. Deməli A-dan B-yə qədər toplam yerdəyişməm olacaq 6 metr. Yəni yerdəyişməm burada olacaq 6 metr. Yerdəyişməyə görə orta sürət, yəni orta sürət bərabərdir. Yerdəyişməm 6-dır, zamanda 4-dür. 6 bölünsün 4 cavab olacaq 1.5 metr bölünsün saniyə. Aha. Deməli yerdəyişməyə görə sürəti də tapdım tam eləyək əzab trendlər. Deməli 5-ci sualda nə qeyd edilib? Deyir ki, başlanğıc koordinatı 17 metr olan cismin sürətinin, fikirlərin sürətinin zamandan asılı qrafikinə əsasən 10-cu saniyənin sonunda cismin ə, koordinatını hesablayın. 10-cu saniyənin sonunda. Cismin son koordinatını necə hesablayaram? Cismin son koordinatı bərabərdir cismin başlanğıc koordinatı + cismin yer dəyişməsi. Bu formula həm bərabər sürətli, həm də dəyişən sürətli hərəkət üçün keçərlidir. Yəni dəyişən sürətli bərabər təcilli hərəkət üçün keçərlidir. Cismin başlanğıc koordinatı 17-yə bərabərdir. Yəni başlanğıc koordinatı 17 metr yaza bilərəm. Cismin yer dəyişməsini tapmalıyam mən VT qrafikindən. VT qrafikindən yer dəyişmənin tapılmasının ən rahat yolu fikr versəz, verilmiş qrafiklə, baxın verilmiş bu qrafiklə 0 t oxu arasındakı qalan fiqurların sahəsini hesablamaalısınız. Yəni bu fiqurların sahəsini hesablamaalısınız. Gəlin hesablayaq. Burdan mən həm yol, həm yer dəyişməni tapa bilərəm. İndi yol və yer dəyişmə arasındakı orada fərq nədir, onu izah eləyəcəm sizə. Gəlin, birinci bu fiqurun sahəsini tapaq. Gördüyünüz kimi bu fiqur düzbucaqlı üçbucağın oyuğundur. Yəni düzbucaqlı üçbucağın sahəsini tapaanda biz nə edirik? Katetləri vurub bölürük 2-yə. Baxın, bu perpendikulyor olan hissələr katetlərdir. Katetlərin biri Yəni bu parçağın uzunluğu -6-dır. -6, 6 vurulsun. Digər katetin uzunluğu 6-dır. -6 vur 6/2 olacam mən mənfi -18. Bu oldu mənim birinci sistemdəki sahə. İndi ikinci isə, baxın bu katetin, yoxsa bu düzbucaqlı üçbucağın məsasını tapacam. Burada da mənim fikir versəz, bu parçağın uzunluğu, yəni buranın uzunluğuna bərabərdir, 4-ə bərabərdir. Altdakı parçağın uzunluğu isə 6 ilə 10-un arasında olan uzunluqdur. Yəni 6 və 10-dan 6 və 10 arasındakı məsafə də 4-ə bərabərdir. Onu da bilirsiniz. Yəni o parçağın uzunluğu da 4-dür. Yəni bu ikinci hissədəki sahə bərabərdir. Katetlərin biri, yəni 4 vurulsun altdakı katetdə 4-ə bərabərdir. 4 vurulsun 4 bölünsün 2. Buradan alacam 16/2 8 metr. Buradan da aldım 8 metr. İndi əgər bizdən yer dəyişmə istənilsə, mən aldığım sahələri olduğu kimi toplayacam. Yəni 8 + (-18). Onda mən nə alıram? 8 x 9 18 alıram -10 metr. Yox, əgər məndən yolu istənilsə, yolu tapanda mən sahələri modulda toplayıram. Yəni modulda 8 + modulda -10. Onda buradan alaram 26 metr. Son koordinatı tapmaq üçün mənə yer dəyişmə lazımdır. Yer dəyişmə -10-dur. Yəni mən -10-u bura gətirdiyimdə +10 yazdığımda onda mən son koordinatı çıxarıram 7 metr. Yəni cavabım olacaq 7 metr ə bu -18 və 8-in mənasını bir də deyim sizə. Ə, bunu belə başa düşə bilərsiniz. Yəni tutaq ki, cismin başlanğıc koordinatı 17-dir. Bura 0 yazaq. Bu -18 nə deməkdir? Yəni cisim birinci 18 metr mənfi istiqamətdə hərəkət edir. Yəni mənfinin mənası odur. Yəni fiziksada mənfinin mənası istiqaməti göstərir. Sonra isə 8 metr müsbət yönə hərəkət edir. Yəni 18 metr geri, 8 metr irəliyə doğru hərəkət edib. Yəni bunun fiziksə fiziki ə, Mənası budur. Aha. Cavabımızı tapdıq. İndi isə keçək növbəti suala. Deməli, növbəti sualımızda nə deyilib? Deyir ki, cədvəldə düzxətlə hərəkət edən cismin, düzxətlə hərəkət edən cismin koordinatının, fikir verin, koordinatının zamandan asılılıq təsviri verilib, təsvir olunub. Cismin təcilinin proyeksiyasının zamandan asılılıq qrafikini çəkin. Hansıdır yazıb, mən qrafiki özüm çəkəcəm. Yəni altdakı qrafiklərə baxmağa ehtiyac yoxdur. Və cismin başlanğıc sürətinin 0 deyilib. İndi, eee, hərəkət edən cisim bərabər təcilə hərəkət edir. Yəni birinci onu yoxlamalıyıq. Təcilli hərəkət edir yoxsa yox? Daha doğrusu, təcilli hərəkət etdiyini verib bizə. Bərabər təcilli hərəkət üçün fikir verin, mənə koordinat zaman verilib. Deməli mən koordinatın zamana asılıq formulunu yazmalıyam. Gəlin yazaq. Koordinatın zamana asılıq formulu bərabərdir başlanğıc koordinat + v0t + at2/2. Aha, bunu yazdım. İndi bu cədvəldən istifadə edib təcilini tapmağa çalışacağam. Aha, və bizə rahatlıq üçün də başlanğıc sürətinin 0 olduğunu verib. Mən ə, özümün hazırladığım quizdə başlanğıc sürətinin 0 olmadığı bir sual hazırlamışam. Orda sistem tənliyi ilə cavabı tapırıq. O da paylaşılacaq sizinlə. Ə, daha doğrusu sizin üçün. Deməli, burada fikir versəzsiz, bu cədvəldən necə istifadə eləyə bilərəm? 0-cı saniyədə koordinat, son koordinat olub 0. Yəni zamana 0 versəsəz, sonuncu koordinat 0 olacaq. Gəlin yazaq. Sonuncu koordinata 0 yazıram. 0 bərabərdir x0 + zamanə 0 verəndə bu istənin cavabı 0, bu istənin də cavabı olar 0, çünki 0-ı nəyə vursan 0 eləyə. Yəni üstəgə 0 yazacağam. Deməli mənim başlanğıc koordinatım nəyə bərabərdir? 0-a bərabərdir. Bunu bu cədvəldən də görürsünüzsünüz də, yəni 0-cı saniyədə koordinat 0-dır. Başlanğıc koordinat 0-dırsa və həmçinin başlanğıc sürət də 0-dırsa, mənim ə, koordinat tənliyim bu hala düşəcək. Yəni bunun əvəzinə 0 yazacağam hamsin 0 fronta vəzənə 0 yazsam 0-ı nəyə vursam 0 eləyəcək. Onda yalnız qalacaq a t kvadrat bölü 2. Qalacaq a t kvadrat bölü 2. Aha. Bir cədvəlin e, digər hissəsindən də istifadə edək. Məsələn, t-yə 1 verəndə son koordinat olur 2. Son koordinat olur 2 bərabərdir a vurulsun t-yə 1 bir versəm 1-in kvadratı 1 bölünsün 2. Bura da mənim təcilim olacaq 4 metr bölünsün saniyə kvadratı. Deməli təcil 4 tapdım və bərabər təcilli hərəkətdə mənim təcilimin zamandan asılı qrafiki sabit olmalıdır. Yəni 4 harda yerləşəcək? 0-dan yuxarıda. 0-dan yuxarıda 4-ü burada qeyd eləyirəm və təcilin qrafiki sabit düz xətt olacaq. Əh, sizin üçün burada mən sürətin də zamandan asılı qrafikini çəkim. Yəni bərabər təcilli hərəkətdə sürətini taparam. V0 + at ilə. Yəni başlanğıc sürətim nədir? Başlanğıc sürətim 0-dır. 0, 0 + təcilim nədir? 4, zamanda da T-yazacam bura. Yəni sürətin tənliyi olacaq 4t. Cisim başlanğıc sürəti olmadan təcil ilə hərəkət edirsə, bu artıq bərabər yəqinləşən hərəkətdir. Yəni burada mən sürətin zamana xaslıq qrafikini çəkəndə başlanğıc sürəti 0 qeyd edəcəm. Başlanğıc sürəti 0 qeyd edəcəm və cismin sürəti zaman keçdikcə cismin sürətinin modulu artacaq. Yəni sən t-yə müxtəlif qiymətlər verərək bunu yoxlaya bilərsən. Yəni t-yə 1 ver, 2 ver, 3 ver, görəcəksən ki, sürətin ədədi qiyməti artır sürətin ədədi qiyməti artır və xətti artır. Xətti artırsa onda 0-dan başlayıb xətti bir funksiya çəkəcəm. Baxın bucuc. Cismin sürətinin ədədi qiyməti 0-dan uzaqlaşacaq. Aha. Davam eləyək, eee, növbəti sualla. Deməli, növbəti sualımızda nə deyilir? Növbəti sualda deyilir ki, cismin hərəkət tənliyi t kvadrat - 8t + 6 şəklində verilmişdir. Cismin dayandığı andakı koordinatını hesablayın. Aha. Dayandığı andakı koordinatını bilmək üçün gərək biz dayanma müddətini, yəni t-ni bilək. Göründüyü kimi t-ni bilsəm koordinatı taparam. Ə dayanma müddətini mən necə bilərəm? Bunun üçün həm formulumuz var, həm bunu biz isbat eləyə bilərik. Dayanma müddətinin formulu bu cürdür. t dayanma bərabərdir modulda v0 / a. Mən v0 və a-nı bilsəm dayanma müddətini taparam. Koordinatın tənliyindən v0 və a-nı necə bilərəm? Birinci növbədə koordinatın ə ümumi tənliyi yazmaq lazımdır. Koordinatın tənliyində əgər t kvadrat varsa, avtomatik bilməlisiniz ki, bu bərabər təcil hərəkətə uyğundur. Və koordinatın ümumi tənliyi olacaq: x0 + v0t + at2/2. Göründüyü kimi, koordinatın tənliyində t-nin əmsalı v0-a bərabərdir. Bizim tənliyimizdə də t-nin əmsalı -8 və0-a bərabər olacaq, yəni v0 bərabər olacaq -8 m/s. Bunu bildikdə Koordinatın tənliyində t tə kvadratının əmsalının 2 misli bərabər olacaq tənliklər. Bunu necə yoxlaya bilərsiz? Baxın, burada bizim t kvadratımızın əmsalı yoxdur. Yəni əslində orada 1 yazılıb, sadəcə onu yazmırıq biz imtahanda. Yəni siz çoxhədli olaraq bu tənliklə, bu tənliyi müqayisə eləsaz, yəni t kvadratlarını bərabərləşdirsənsiz, t kvadratı bərabərdir. a t kvadratı bölünsün 2. Buradan t kvadratlar ixtisar gedəcək. Burada qalacaq 1. 2 vurulsun 1-i 2 tapacağıq. Yəni bunu hədəf eləməyin imtahanda, yəni vaxt itkisi olmasın deyə avtomatik bilin ki, koordinatın tənliyində t kvadratın əmsalının 2 misli, çünki əmsalı 2-yə vurduqda təcil alacaqsınız. T kvadratın əmsalı 1-dir, onu 2-yə vurduqda təcil alıram, təcil də olur müsbət 2. Aha, sürət mənfi, təcil müsbət, sürət və təcil əks işarəlidirsə, deməli bu cisim yavaşlayan hərəkət edir. Yavaşlayan hərəkət edən cisim mütləq qiymətin vaxtda dayanacaq. Deməli, tədayama bərabərdir V0 -8 bölünsün 2. Buradan alıram mən nə? 4 saniyə. Yəni dayama müddətim 4 saniyədir. Dayama koordinatı nəyə bərabər olacaq? 4 saniyəni koordinatda yerinə yazsam, koordinat tənliyində. Deməli, t kvadratı 4-ün kvadratı 16 - 8 vurulsun 4 + 6. Buradan nə alıram? 16 + 6 eləyir 22. 8 vur 4 də 32-dir. 22 - 32 eləyəcək Mənfi -10 metr. Yəni cismin dayandığı andakı koordinatı -10 metrə bərabərdir. Bu da oldu bizim sualımızın praktik həlli. Aha, növbəti suala baxaq. Deməli, e, növbəti sualımızda, 8-ci sualımızda deyilir ki, iki cisim yerə nəzərən və sürətləri ilə hərəkət edir. Yerə nəzərən verilmiş sürətlərlə hərəkət edir, yəni cisimlərin sürətlərinin istiqaməti göstərilib. İkinci cismin 1-ciyə nəzərən sürəti hansı istiqamətdə yönələr? Bu nə deməkdir? Yəni 2-ci cismin 1-ciyə nəzərən sürəti. Bunu vektoriyal olaraq necə tapırıq? Yəni 2-ciyin 1-ciyə nəzərən sürəti o deməkdir ki, 2-ciyin sürəti vektoriyal sürəti çıxılsın 1-ciyin vektoriyal sürəti. Yəni mən burada vektorların çıxılma qaydasını bilməliyəm. Əgər mən vektorların toplanma qaydasını bilirəmsə, çıxılma qaydasını əzbərləməyə ehtiyac yoxdur. Elə toplama qaydasından çıxılmanı isbat eləyə bilərəm. Necə isbat eləyə bilərəm? Baxın bucbur. İkincidən birinciyə sıxmaq elə bu demək deyilmi? V2 + -V1 vektoru. Yəni onsuz da bu ifadə bu ifadəyə bərabərdir. Yəni bu bu nə deməkdir bəs? İkincinin e, ikinci vektor üstəgəl birinciyin tərs vektoru, yəni mənfi vektoru. Yəni vektorları toplayıb cavabı alacam mən əslində burada. Yəni ikincinin birinciyə nəzərən sürətini tapmaq üçün ikinci vektorun üzərinə, yəni sürətin e, ikinci sürətin vektorunun üzərinə birinci vektorun tərsinə gələcəm necə eləyək? Bunu gəlin tətbiq eləyək. İkinci vektoru olduğu kimi çəkirəm. İndi birinci vektorun özünü yox da tərsinə yazmalıyam. Yəni birinci vektor özü sağ istiqamətə yönəlibsə, onun mənfisi onun tərs istiqamətində olmalı. Yəni sol istiqamətdə. Baxın, bunu qeyd eləyəcəm burada. Baxın, bunu qeyd eləyəcəm burada. Aha. Baxın, bu iki vektoru mən cəmləsəm, elə onların fərqini alıram əslində riyazi olaraq fikir versəsə, yəni ikincinin birinciyə nəzərən sürətini alacam. Bəs bu iki dənə vektoru necə cəmləyə bilərəm? Cəmləmə qaydası çox rahatdır. Hər hansı bir vektoru digərinin üzərinə parallel köçürmək. Məsələn, çünki mən bu ikinci vektorun başlanğıc nöqtəsini, daha doğrusu 1 saniyə. Bu ikincidir, bu birincidir. Bu, baxın, bu birincidir. Bunu burada qeyd eləyək əmsallarda. Kiçik bir yanlış oldu. Aha, ikinci vektoru birinci vektorun üzərinə parallel köçürsəm, yəni ikincinin başlanğıc nöqtəsini baxın, gətirsəm bura, olduğu kimi istiqaməti və yönü dəyişmirəm. Olduğu kimi, kimi gətirdim bura. Bundan sonra nə edirəm? 1-ci nin başlanğıc nöqtəsindən 2-ci nin sonuna çəkdiyim bu vektor onların cəmi olacaq. Yəni baxın, bu vektor olacaq 2-cinin 1-ciyə nəzərən sürəti. Bunu bu cür həlləsəniz daha praktik və daha az zaman itirmiş olacaqsınız. Yəni imtahanda çox praktik gəndi. Həm də ə, siz sadəcə toplama qaydasını bilərək çıxılma qaydasını da avtomatik biləcəksiniz. A Növbəti sualımıza baxaq. Növbəti sualımıza nə qeyd edilib? Deyir ki, sürətin zamana xaslıq qrafiki çəkilib. Verilmiş nöqtələr əsasən təcrin qiymətləri arasındakı münasibəti yazın. Bu tip suallar fizikanın hər bölməsində qeyd edilir. Yəni qrafika əsasən falan kəmiyyətin qiymətlərini müqayisə eləyin. Burada sizə əsas primitiv və vacib mənasları qeyd edəcəm. Ümumiyyətlə əgər fikir versaz, hər 3 nöqtəyə uyğun gələn qrafik, yəni bu qrafiklər xətti qrafiklərdir. Yəni burada sürətin xətti dəyişməsi, sürətin xətti dəyişməsini görürəmsə, yəni sürət sabit artıb, sabit azalırsa, bu bərabər təcirlə hərəkətdir. Bərabər təcirlə hərəkətdə təcilin formulu son sürət çıxılsın başlanğıc sürət bölünsün t-dir. Hər iki qrafikdə başlanğıc sürət 0-a uyğundur. Yəni burada v0-nəvəzənan 0 yazacağam. Yəni a bərabər olacaq son sürət bölünsün t. İndi gəlin nöqtələrin təcillərini bir-bir müqayisə eləyək. Məsəl üçün 2-ni 1-inə biri qaysayək birinci. Formulum a ab bərabərdir v böltdir. Yəni yazaq a ab bərabərdir v böltdir. Başlanğıc sürət 0-dır. İndi fikir verisiniz, 2-ci və 1-ci nöqtənin zamanları eynidir, eyni bir zamana yolundur. Yəni zaman eynidir, amma sürətləri fərqlidir. 2-cinin sürəti 0-dan daha uzaqdadır, yəni daha böyük rəqəm alır. 1-cinin sürəti isə daha kiçikdir. İndi əgər sürət böyükdürsə, təcil bu sürətə düz mütənasibdir. Onda təcil də böyük olmalıdır. Yəni ikincinin sürəti çox olduğuna görə ikincinin təcili də çox olacaq. Yəni ikincinin təcili böyükdür birinciyə. 2 ilə 1-i müqayisə elədim. Gəlin indi uşaqlar 2 ilə 3-ü müqayisə edim. Yenə yazaq a = v/t. 2 ilə 3-də 2 ilə 3-ün fikir versiniz, sürətləri eyni qiymət alır, amma zamanları fərqlidir. Fikir versiniz, 3-ə uyğun gələndən zaman daha böyükdür. Əgər zaman böyükdürsə təcil məxrəclə tərs mütənasibdir. Yəni zaman böyükdürsə təcil az olmalıdır. Deməli, 3-cüdə zaman böyükdür, deməli 3-cünün təcili 2-ciinin təcilindən azdır. Yəni 2-ciinin təcili böyükdür 3-cüdən. Baxın, bunu əldə elədim. Gəlin indi 1-lə 3-ü müqayisə eləyək. 1-lə 3-ü müqayisə etmək çox-çox əhəmiylidir. Burada artıq sin riyazi bilikləriniz gedir ar meydanına. İndi fikir versəsiz. 1-lə 3 eyni qrafik üzərində yerləşir və bu qrafik xətti qrafikdir. Fikir versəniz xətti qrafikdir. Yəni gəlin bunu burada qeyd eləyək vəyin antenini qeyd eləyək. Baxın, bir nən üç xətti bir qrafikin üzərindələşir. Avtomatik mövzunu bilənlər biləcək ki, yəni burada xətti sürət artır, yəni bu artıq ya bərabər eynələşən hərəkətə uyğundur. Bərabər eynələşən hərəkətdə təciləmişə sabitdir. Yəni tərcənin sabit olduğu fizikadan görünür. Amma biz bunu riyazi, matematiksəl olaraq necə isbat edə bilərik? İndi fikir verin bura. Bu xətti qrafiki siz artıq riyaziyyatdan bilməlisiniz ən yəni, həttartam qrafiki bilməlisiz. Yəni başlanış nöqtədə 0 olanda bu uyğunudur, uşaqlar. Bu uyğundur. y bərabərdir kx funksiyasının qrafikinə. Yəni həmin qrafikdə biz xətti çəkirdik və burada k sabit kəmiyyətidir. İndi mən də öz formulumu yazım bunun altından. v bərabərdir a vur t. İndi uşaqlar, y-nin yerində mən də sürət dayanıb. Okay. Grafik dairimiz xəttlidir. Okei. X-in yerində mən də zaman dayanıb, yaxşı. Bəs K-nın yerində nə dayanır? Fikir verin, K-nın yerində təcil dayanır bizdə. K əgər konstantdsa, K əgər sabitdirsə riyaziyyatda. Onda bizim bu formulumuzda da bu qrafika boyunca təcil gərək sabit olsun. Yəni mənim bu qrafikimdə təcil olacaq sabit 1 və 3 nöqtələrində. Yəni həm 1-də, həm 3-də təcil bərabərdir. 2-nin təcili isə bu ikisindən çoxdur. Yəni cavab olacaq a2 bölür. a1-dən abild bərabər draıcı. Aha. Davameli gəl sabit trendlər bu sağlamusanəgə dedilir. Qeyd, qeyd edilib ki, x oxu boyunca düz xəttdə bərabər sürətlə. Baxın bərabər sürətlə getdiyini deyir mən. İki cismin başlanğıc andakı vəziyyətlərinə əsasən onların görüş yerinin koordinatını hesablayın. Baxın müxtəlif ə, tipli suallar etmişəm. Bu da aiddir bərabər sürətlə hərəkətdə koordinatın, görüş koordinatının tapılmasına. Görüş koordinatı nə deməkdir? Yəni görüş koordinatında tutaq ki, <coughs> tutaq ki İsimlər gəlsin, bu nöqtədə görüşsün, tutaq ki. Bu nöqtədə görüşəndə cisimlərin həm bir nöqtədəki koordinatları bərabər olacaq. Yəni x1 bərabər olacaq x2-yə. Bu alımdadır. Oke. Və bərabər sürətlə gedirlər. Bərabər sürətlə hərəkət üçün koordinat tənliyini bilməliyəm. Bərabər sürətlə hərəkətdə koordinatım sabit artar. Yəni ya ə, bərabər artacaq yə ya bərabər azalacaq. Deməli o, xətti olaraq dəyişir. Xətti dəyişən bir kəmiyyətin ə, formulu tənliyi bucür verilir. x bərabərdir başlanış kardır. x0 + v0 * t. Bu oldu bərabər sürətli hərəkətdə koordinatın tənliyi. İndi hərəkət cisim üçün koordinat tənliyini yazım. <coughs> Deməli, birinci cismə fikir verin. Birinci cismin x1 bərabərdir başlanış koordinatı -20-dir. -20 + sürəti nədir? Ab türentlər. <coughs> sürəti 6-dır. Və sürət müsbət yöndə istiqamətləndiyi üçün, sürət müsbət yöndə olduğu üçün sürətin ədədi kiməkdə müsbət olacaq x oxu üzərində. Yəni yazacam +6t. Bu oldu birinci cisim üçün. İkinci cismi yazaq. x2 bərabərdir. İkinci cismin başlanğıc koordinatı 30dur. Yəni 30. Fikir verin ikinci cismin sürəti mənfi istiqamətdə yönəlib. Mənfi istiqamətdə yönəldiyi üçün ikinci cismin sürəti mənfi olacaq x yönündə. Onda mən yazacam -4v olsun t. Aha. Həqiqət cisminin koordinatının tənliyi var. İndi bu koordinat tənliyini necə neynəcəm? Bərabərləşdirəcəm. Nəyə görə? Çünki görüş yerini tapmaq istəyirəm. -20 + 6t = 30 - 4t. Aha. Buradan nə edə bilərəm? -2 minatram sağ tərəfə, 4t-ni atıram sol tərəfə. Fonlar <coughs> bərabərlikdən yerlərini dəyişdiyi üçün işarələrini dəyişəcək. Bunu riyazetdən biliram. 6t yerində qalır + 4t. 30 yerində qalır mənfi 20 yerini dəyişdiyi üçün işarəsini dəyişir. Buradan alıram 10t = 50. Buradan nə alacağam t-ni? t = olacaq 5 saniyə. Deməli bunlar 5 saniyə sonra görüşüb. Görüş vaxtını bildim. İndi görüş koordinatını tapaq. Əgər onların koordinatları bərabərdirsə onda bu koordinat tənliyində t-ni hansı tənliyə qoysam görüş koordinatını tapa bilərəm. Məsələn birinci dəyəni yoxdur ya. x1 = Mənfi -20 gəl, 6 vurulsun, + 6 * t. Neçə saniyə sonra görüşür? 5 saniyə sonra. T-nin əvəzinə yazaram 5. 6 * 5 onda -20 + 30 neçə eləyəcək? 10 metr eləyəcək. Yəni onların görüş koordinatı olmalıdır 10 metr. İstəsəniz ikinci də də siz yoxlaya bilərsiniz. Yəni bu 5 saniyəni gətirin, qoyun burada t-nin əvəzinə. Görəcəksiniz ki, eyni bir nəticəni alarəm. Çünki görüş koordinatları bərabərdir. Bu məsələdə bir dənə də uşaqlar bunu deyim sizə. Görüşənə kimi, məsəl üçün, ikincinin getdiyi yolu soruşsa, yol necə taparam? Bərabər sürətlə hərəkətdə. İkincinin sürəti vurulsun T ilə, düzdür? Və yol müsbət kəmiyyət olduğu üçün onun modulda götürərəm. İkincinin sürəti nədir? İkincinin sürəti 4-dür. 4 dörd vurulsun görüşənə kimi 5 saniyə keçir. Yəni 4 vurulsun 5 böləcək 20 metr. <coughs> yəni ikincisi görüşənə kimi 20 metr yol gedib. Aha tamamilə gözdən ötürənlər, deməli 11-ci sualda nə qədər edirik? Aha, 11-ci sinif sual model tipli bir sualdır ə, və biraz daha çətin sualdır. Deyilir ki, düzxəttli bərabər təcilə hərəkət edən cismin yer dəyişməsinin zamandan asılı qrafiki verilmişdir. Mushayda başlanandan 3 saniyə müddətində yol yer dəyişmənin modulundan nə qədər çoxdur? Yəni mən burada həm 3 saniyədə yolu bilməliyəm, həm də yer dəyişməni. 3 saniyə hardadır uşaqlar? 3 saniyə baxın 2 ilə 4-ün ortasında burdadır. 3 yəni, saniyə ərzində mən həm yolu bilməliyəm, həm yer dəyişməni. Necə yanılaşacağam mən bu sualda? Gəlin ayrı-ayrı hissələrə bölək bu hərəkəti və baxaq. Əgər fikir versəsəz, ilk 2 saniyə ərzində yer dəyişmənin ə, qrafiki bucür verilib. Yəni artıq siz bilməlisiniz ki, yer dəyişmənin qrafiki verilmiş şəkildə parabola ilə verildisə, baxın, bucür parabola ilə verilsə bu yavaşlayan hərəkətə uyğundur. Yəni cisim 2 saniyə ərzində yavaşlayan hərəkət edir. Tam bu nöqtədə Artıq fikir verim. Bax, bura qədər yer dəyişmənin proyeksiyası müsbətdir. Yəni müsbət istiqamətə gedir cisim. Bu nöqtədən sonra isə fikir versəsə yer dəyişmə azalmağa başlayır. Yer dəyişmənin x önündəki qiyməti azalmağa başlayır. Yəni o deməkdir ki, cisim artıq mənfi öndə hərəkət edir. Yəni bir cisim hərəkət istiqamətini niyə dəyişər? Əvvəlcə müsbət yöndə hərəkət edirdi. Sonra isə 2-ci saniyədən sonra mənfi yöndə hərəkət edir. Deməli o cisim dayanıb Deməni o düz isə 2-ci saniyədə dayanır. 2-ci saniyədəki son sürətim 0-dır. Dayanandan sonra hərəkət yönlü dəyişib. Aha. Bunlar əlimdə var. Hərəkət yönü dəyişəndən sonra da fikir verin, 2-ci saniyədən sonra qrafik bucür verilib. Yəni bu qrafiki mən burdan çəksəm, baxın eyni qrafiki mən çəkdim burdan. Bu qrafik nəyə uyğundur? Bu qrafik uyğundur x oxunun aksi istiqamətində yeyinəşən hərəkətə. Bu qrafiklər artıq siz bilməlisiniz çünki mən onları dərslərimizdə izah etmişəm. Hə, əməcisi 2 saniyə ərzində yavaşlayan gedib, 2-ci saniyədə dayanıb, dayanıb sonrasə 2-ci saniyədəki sürəti oldu 0. 2-ci saniyədən sonra yeyinləşən hərəkət edir. Aha. 3-cü saniyədə 2-ci saniyədən sonra gəldiyi üçün mən ona da baxım vəliyəm çünki. İndi fikr verin, birinci 2 saniyə ərzində baxaq. 2 saniyə ərzində cisim hərəkət edir və 2-ci saniyenin sonunda dayanır. Deməli mən dayanma kimi müddətə tapsam, bəs elədir əslində mənə. E, həm burada 2 saniyə ərzində getdiyi yol və yer dəyişməni də görürəm. İlk 2 saniyədə 20 metr yol və yer dəyişmə qət eliyib bu cisim. 20 metr müsbət istiqamətdə. Aha. Bəs 2-ci saniyədən sonra, yəni 2-ci saniyədən 3-cü saniyəyə kimi 1 saniyə vaxt keçir. Həmin 1 saniyədə necə hərəkət eləyir? Sükunət halından, çünki dayanırıq 2-ci saniyədə. Yəni sükunət halından, başlanğıc sürəti olmadan yeyinləşən hərəkət eləyir. Yəni mən orda yer dəyişmənini və yolu necə tapa bilərəm? v = 0/3 + a t2/2 yazıram. Tam 2-ci saniyədə sürətin 0 olduğu üçün bu olar 0, amma təcilini bilmirəm. Aha, təcilini bilmirəm. Təcilini necə tapım? Aha, hərəkət müddətində cismin eyni təcilə hərəkət eləyəcək. Amma təcilinin qiymətini tapmağa səsi ist. İndi fikir verin, 2 saniyə mənim dayanma müddətimə uyğun gəlir və dayanana kimi bu cisim 20 metr yol gedib. Onu görürəm burdan. Əlimdə həm dayanana kimi gedilən yol var, həm də dayanma müddəti var belə olduqda mən çox möhtəşəm bir formuldan istifadə edə bilərəm. S dayanma bərabərdir modulda a t dayanmanın kvadratı bölünsün 2. Baxın bu formul çox əhəmiyyətli bir formuldur. Dayanma müddətinə, dayanma yolunu tapmaq üçün olan bir formuldur. Dayanma yolum nəyə bərabərdir? Bunu qeyd eləyin mütləq və üstün olduz qoyun. Bunların çıxarılışları artıq dərslərimizdə var. Dayanma kimi gedilən yol 20 metrdir. 20 metr bərabərdir a vurulsun modulda götürək ə t-nin kvadratı 2 saniyə ərzində dayandığı üçün 2-nin kvadratı 4 bölünsün 2. Burada nə alacam mən? Bunu ixtisar getdi. A-nı alıram, a-nı alıram. <laughs> Deməli 10 alacam. Sadəcə burada məsələ nədir? Modulda əgər siz bu tənliyə hesablasaz, gəlin birbaşa əlini yazmayaq. Deməli 20 bərabərdir modulda 2a alacam ixtisardan sonra ikilə bunu da ixtisar eləyəndə alacam 10 bərabərdir modulda a. Siz bilirsiniz ki, bu modul tənliyinin 2 dənə həlli var. a 10 da ola bilər. təcilim -10 da ola bilər. Mən mənfi əslində burda təcilin -10 olur nəyə görə? Əgər siz qrafikə fikir versəzsiz, biz artıq dərslərdə bunu da demişik. Yəni parabolanın bu qrafikin bu maksimal nöqtəsi ağız istərsə aşağı baxdıqda, yəni qollar aşağı baxdıqda bu o deməkdir ki, s-in tənliyində t tə kvadratının əmsalı mənfidir. Əsasən təhlilində də t kvadratı əgər yazsaz v0t + at kvadrat bölü 2 yazsaz t kvadratın əmsalı təcil olduğu üçün təcil mənfi olmalıdır. Yəni təcili burada istəsə, modulunu istəməsə, özünü istəsə mənfi ön götürməlisiniz. Amma mən hələ ki moduldə hesablayacağam çünki onsuz şərtdə də mənə modulla deyib. Deməli təcilimi tapdım 10. Yaxşı. Təcil oldu 10. İndi gəlin e, dayanandan sonraki getdiyi yolu və yerdəyişməni tapın. Dayanıma kimi bilirəm, 20 metr yol və yerdəyişmə gedir. Dayanandan sonra hərəkət istiqamətini dəyişib. O bir hərəkət istiqamətini dəyişir və mənfi yönə hərəkət eləyir. Bəs nə qədər yol və yerdəyişmə gedəcək? S bərabərdir 500-dür. Təcil 10-dur. 10 vurulsun. Məndən neçə saniyə deyib? 3 saniyə sonra. 2-ci saniyədə dayandı. 3-cü saniyəyə kimi nə qədər vaxt keçəcək? 1 saniyə. Deməli 1 saniyə ərzində o gedəcək. 10 vurulsun 1-in kvadratı bölünsün 2, yəni 5 metr. Ha, 5 metr yol və yer dəyişməyi icra eləyəcək, amma burada biraz diqqətli olmaq lazımdır. Gəlin bir-bir tabaq. Gəlin bir başlayaq yoldan. Yəni yerə gəmişkən burada yer dəyişməni mən tapırdım. Yer dəyişmədə artıq təcrilin işarəsini də yazmalıyam bura. Yəni yazıram -10 * 1 / 2, yəni -5 metr. Çünki yer dəyişmədə işarələr mütləq nəzərə alınmalıdır. Aha, yer dəyişməm oldu -5 metr. Yol tapanda necə taparam? Yol tapanda traektoriyaların uzunluqlarını modulda cəmləyəcəm. 2 saniyəyə kimi 20 metr yol getmişdi. Modul 20. Üstəgəl 2-ci saniyədən 3-cü saniyəyə kimi yeyinləşən -5 metr yer, yer dəyişdirib. Yəni modulda -5. Nə qədə eləyəcək? Yer dəyiş yolu məlacaq müsbət 25 metr. Gəlin indi yer dəyişməsini tapaq. Cisim 2 saniyə ərzində müsbət istiqamətdə 20 metr yer dəyişib. Artıq işarələri nəzərə alıram. Yer dəyişmədə çünki istiqamət dəyişir. 2-ci saniyədən 3-cü saniyəyə isə mənfi 5 metr mənfi istiqamətdə gedir. Yəni çıxılsın 5 olduğu kimi yazacaq. Bu nədir? 15 metr. Aha. Dardı getdi. E, yol yerdəşmənin modulundan nə qədər çoxdur? Yəni bu ikisinin fərqi ilə qədər eləyəcək. Delta 10 metrə gələcək. Yəni bu ikisinin fərqi nisbətində nə qədər böyükdür deyirsə, yəni cavabı olacaq 10 metr. Aha. Bu da bu, yəni çətin bir tipli sualdır. Qəbul imtahanlarında gəlməsi gözlənilir. Amma çətin sualdır. Kən daimiyyə khas abstraktlar 12-ci səhfdən qeyd edilir. Deyilir ki, koordinat başlanğıcından, koordinat başlanğıcı haradadır? Yəni başlanış koordinatım sıfıra bərabərdir. Eyni anda düzxəttli hərəkətə başlayan iki cismin sürətinin zamanla asılıq qrafiki verilmişdir. Neçə saniyədən sonra bu cisimlər bir-də görüşər? Aha. Deməli məndən görüş vaxtını istəyir. Görüş vaxtı nə deməkdir? Yəni görüşəndə cisimlərin son koordinatları bərabər olur. Son koordinatı necə tapa bilərəm? Başlanış koordinat + cisimlərin yer dəyişmələri. İndi mən başlanğıc koordinatlarım onsuz bərabərdir, yəni koordinat başlanğıcından başlayıb hər iki cisim. Son koordinatların bərabər olması üçün, əgər siz razısınızsa, deməli cisimlərin yer dəyişmələri də bərabər olmalıdır. Çünki tutaq ki, mən eyni bir nöqtədən hərəkətə başlayım. Görüşmək üçün gərək hər iki cisim eyni qədər yer dəyişdirsin. Deməli o cisimlərin yer dəyişmələri bərabər olmalıdır. Deməli mən cisimlərin yer dəyişmələrini bərabərləşdirməliyəm. Yəni birinci cismin yer dəyişməsi bərabər olmalıdır ikinci cismin yer dəyişməsinə. İndi gəlin baxaq Yerdəşmələri ayrı-ayrı tapaq. 2-ci cismin yerdəşməsinə baxaq. İndi başlayaq 2-ci cisimlə. 2-ci cisim bərabər sürətlə gedir, yəni cismin sürəti 8-ə bərabərdir və sabittir. Hani yəni, bərabər sürətlə hərəkətdə yerdəşməni taparam? V vurulsun t ilə taparam. 2-ci cismin sürəti 8-dir, yəni 8 vurulsun t. Bu oldu 2-ci cisim üçün yolun tənliyi. Yol və yerdəşmənin tənliyi Ə, yərimişkən əz abituriyentlər, belə bir şey deyim, hər iki cismin sürət qrafikləri 0-dan yuxarıda, yəni müsbət istiqamətdə dəyərləşdiyi üçün hər iki cisim eyni istiqamətdə hərəkət edir, bunu da deyim sizə. İndi gələk birinci cisim üçün. Ə, əgər birinci cismin qrafiknə fikir versaz, görərsiz ki, birinci cismin başlanğıc sürəti 2-dir. Yəni birinci cismin başlanğıc sürəti 2-yə bərabərdir və cismin sürəti xəttə olaraq artır. Yəni 0-dan uzaqlaşır. Deməli bu bir yeniləşən hərəkətə uyğundur eynilaşan hərəkət üçün cismin yol və yerdəyişmə tənliyi olacaq bu cür v0 + at2/2. Mənim başlanğıc sürətim əlimdə var. Başlanğıc sürətim əlimdə var. Amma təcilim yoxdur. Əgər mənə sürət-zaman qrafiki verilibsə, onda mən təcili necə hesablayaram? a = son sürət çıxılsın başlanğıc sürət bölünsün t. İndi əsas trentlər a = mənim ə fikirlərin 3 saniyə müddətindən sonra birinci cismin sürəti olub 8. Sürətləri kəsişib bu nöqtədə, yəni bərabər olub. Deməli mənim 3 saniyə sonra son sürətim olub 8, birinci cismindən gedir söhbət. 8 çıxılsın birinci cismin başlanğıc sürəti 2-dir. 8 - 2 bölünsün zamana 3-dür. Yəni buradan təcil nə olacaq? 8 - 2 = 6, 6/3 olacaq 2 m/s2. Aha, təcili də bildim, başlanğıc sürət də var. Onda birinci cismin yol tənliyi üçün yazaram. V0 necədir? 2. 2 * t + a necədir? 2-dir. 2t^2 / 2. Buradan 2-lər ixtisar gedəcək. Ə, qalacaq nə? Qalacaq 2t + t^2. Və görüşmələri üçün birinci və ikincinin getdiyi yer dəyişmələri və yolları bərabər eləyəcəm. Gəlin bərabərlik birinciyin yer dəyişməsi 8-dir. 8 də bərabərdir ikincinin yer dəyişməsi 2t + t^2. Aha. Buradan 2t keçir, sol tərəfə olur mənfi, yəni 8t - 2t = t kvadrat. Buradan alıram 6t = t kvadrat. E, bunu necə həll edəcəm? E, 6t-ni keçirtsəm sağ tərəfə, alıram t kvadratı - 6t = 0. t-ni çıxardaq mötərizə xaricinə. t - 6 = 0. Bu tənliyin neçə kökü var? 2 kökü olacaq. Birincisi t 0-a bərabərdir. İkincisində T6-ya bərabərdir. Eee 0-cı saniyədə hər ikisinin başlanış koordinatları eynidir, yəni eyni bir nöqtədəyidilər. Növbəti dəfə 6 saniyə sonra görüşəcəklər. Yəni cavabım olacaq 6 saniyə. Cisimlər 6 saniyə sonra bir də görüşür. Aha. Bu da oldu bu sualın geniş və ətraflı izahı. Növbəti sualımıza baxaq. 13-cü sualdanə gəlilib. Deyilir ki, düz xəttli hərəkət edən cismin sürətinin zamana asılıq qrafiki təsvir edilib. Buna əsasən hansılar doğrudur? Bir cismin hərəkət istiqamətini bir dəfə dəyişdirmişdir. Aha, cisim hərəkət istiqamətini necə dəyişə bilər? İndi fikr versaz, məsəl üçün bir nümunə deyim. Tutaq ki, bir müsbət istiqamətdə hərəkət edən bir cisim olsun, yəni sürəti müsbət yöndədir. Bu cisim hərəkət istiqamətini nə vaxt dəyişər? Cisim gərək hərəkət elədiyi vaxt, gərək birinci dayansın, yəni cismin son sürəti olsun 0, dayanandan sonra mənfi yönə hərəkət etməyə başlasın ən yəni, avtomatik siz artıq bilirsiniz ki, dayanma kimi cismin yavaşımaldı. Yəni birinci növbədə dayanmaq lazımdır. Yəni sürəti gərək 0 olsun ki, cisim hərəkət istiqamətini sonra dəyişsin. Aha. Deməli sən sürət-zaman qrafikində cismin sürətinin 0 olduğu nöqtədə biləcəksən ki, hərəkət istiqaməti dəyişib. 0 olduğu nöqtə aradadır. Baxın bu nöqtəyə fikir versəsəz, bu nöqtədə qrafik sıfır teo xunu kasıb. Yəni bu nöqtədə cismin sürəti olub sıfır. Yəni bir dənə nöqtədə cismin sürəti sıfır olduğuna görə deməli bir dəfə hərəkət istiqamətini dəyişib. Birinci variant OK idi. Tamam. Deyilir ki, cismin təcilinin istiqaməti bir dəfə dəyişmişdir. <laughs> təcilinin istiqamətini necə bilə bilərəm mən? E, V-nin qrafikindən bunu tapmaq çətin oldu aslında. Yəni əgər V-nin qrafiki fikirləşsəz, baxın bu yuxarı yöndə yönəlibsə Təcil özü müsbətdir. Aşağıyə doğru yönəlibsə təcil özü mənfidir. Bunun məntiqi də budur. Yəni mən əgər qrafiki biraz daha dolğun izah eləsəm sizə. Baxın bu birinci hissədə məsəlki. Birinci hissədə görürsüz ki, cisim ya yeyinəşən hərəkət eləyir, sürətin qiyməti 0-dan uzaqlaşır və cisim müsbət yöndə hərəkət eləyir, çünki sürət müsbətdir. Aha. Yeyinəşən hərəkətdə sürət və təcil eyni işarəli olmalıdır. Deməli burada təcil də müsbətdir. Aha. Bu hissədə təcil müsbətdir. Amma bura fikir versəsaz, baxın bura fikir versəsaz, burada artıq cismin sürətinin modulu 0-a yaxınlaşır. Deməli cisim yavaşlayan hərəkət edir. Amma sürət hələ də müsbətdir, yəni 0-dan yuxarıdadır. Sürət müsbət, yavaşlayan hərəkət edirəm, deməli təcil əks olmalıdır sürətlə, təcil olub mənfi. Fikir versəsaz, təcil burada müsbətdir, ikinci hissədə olub mənfi. Deməli burada təcil müsbət yöndən mənfiyə keçir. Yəni burada hərəkət istiqamətini dəyişmişəm bir dəfə artıq. Hərəkət istiqamətimi dəyişdim. Daha doğrusu təcil bəs hərəkət istiqamətini dəyişdi. Gəlin davam eləyək. Gəlin davam eləyək. Məsəl üçün təcil burada mənfidir. Gəlin görək bu hissədə tənmiyi mənfidir. Ə e, mənfi olsa hərəkət istiqamətini deməli dəyişmir təcil. İndi bu hissəyə fikir versəsəz görərsiz ki, cismin sürətinin modulu hələ də artır. Cismin sürətinin modulu artırsa, cismin sürətinin modulu artırsa bu eyni yönlü hərəkətə uyğundur. Və cismin sürəti artıq 0-dan aşağıda olduğu üçün cismin sürətinin x oxundakı proyeksiyası mənfidir eyinləyən hərəkət cismin sürəti mənfi eyniləyən hərəkətdə sürət və təcil eyni işarəli olur. Deməli təcil də mənfidir. Deməli təcil burada mənfi idi, qrafikin alt hissəsində də mənfi oldu. Yəni təcilin işarəsi və istiqaməti dəyişmədi. Deməli yalnız bir dəfə təcil istiqamətini dəyişib. Deməli ikinci variantda OK-dir. 3-cü variantda nə deyir? Cismin getdiyi yol yerdəşmənin moduluna bərabərdir. Onda mənə sürət-zaman qrafiki verilibsə, yolu və yerdəşməni necə tapa bilərəm? Çox rahatlıqla Burada verilmiş qrafiklə, verilmiş qrafiklə 0-tı ox arasındakı qalan fiqurun sahələrini hesablasam, mən yol və yer dəyişmənini əldə edirəm. Avtomatik siz bilirsiz ki, baxın bu üstdəki fiqurun sahəsi müsbət olacaq. Altdakı fiqurun sahəsi mənfi olacaq. E, və siz siz nəyi bilirsiz həmdə? Mən yolu hesablayanda, yol hesablayanda. Məsələn ki mən rəqəmlər versəm daha yaxşı başa düşəcəksiz. Siz məsələn birinci hissədə müsbət hissədə sahə olsun 10, ikinci hissədə sahə olsun grafik mənfissa olduğu üçün sahəni mənfi alacam. Sağ olsun tutaq ki -5. Yolu hesablayanda nə edirəm? Yolu hesablayanda bu aldığım sahələri modulda toplayıram. Modulda mən 10 + modulda -5. Belə alacam mən nə? 15. Amma yer dəyişməni tapanda modulsuz toplamalıyam. Yəni 10 + -5, buradan alacam 5 metr. Göründüyü kimi əgər cisim hərəkət istiqamətini dəyişibsə, hərəkət istiqamətini dəyişibsə onda cismin getdiyi yol yer dəyişməsindən böyük olmalıdır. Cismin getdiyi yol yer dəyişməsinə bərabər olmaz. 3 səhvdir. Cavab olacaq 2. Aha. Bu da belə, deməli növbəti sualımıza baxaq. Növbəti sualımız da qeyd edilib. Bu 14-cü sual çox önəmli sualdır. Çünki bu sualı mən dəfələrlə izah etmişəm bəzi şagirdlərə, amma yenə də yenə də yenə də yenə də bu sualın izahı istənilir. Yəni çoxsualların müraciətləri əsasən mən bu sualı bir də izah eləyəcəm. Lütfən bu sualı qeyd eləyin, yəni xahiş olunur ki, bu səhifəni diqqətlə qulağasın çünki qəbul imtahanlarında gələ bilər. Bir neçə ildal badal gəldi, yenə də gözlənilir və çox önəmli bir sualdır. Çay məsələlərindən gedir söhbət və çay məsələlərində çaya müəyyən bucaq altında girən cisimlərin hərəkətinə baxacaq. Deyilir ki, A nöqtəsindən hərəkətə başlayan iki üzgüçünün sürətlərinin istiqaməti verilib. Oke. Və çayın da sürətinin istiqaməti verilib. Və burada damalarla göstərilib istiqamətlər və ədədi qiymətlər. Mən burada damalardan da istifadə edəcəm. Hər damanın hər bölgünün də qiyməti bir-birinə bərabərdir. Deyir, hansı ifadələr doğrudur? İfadələrdən əvvəl mən ümumi hesablamaları eləyim siz üçün. Nəyi bilməlisiz? Nəyi bilməlisiz burada? Məsəl üçün çayda hərəkət edir cisim, məsəl üçün çayın istiqaməti bu yöndədir üzgüçü də çay bu istiqamətdə gedir. Burda üzgüçü necə hərəkət eləyəcək? Üzgüçün hərəkəti təxminən bu trayektoriya ilə olacaq. Yəni üzgüçü həm y oxunda hərəkət eləyəcək, həm də x oxunda hərəkət eləyəcək. Deməli sən burada iki oxdakı hərəkətə baxmalısan. Həm y oxunda hərəkətə baxmalısan, həm də x oxundakı hərəkətə baxmalısan və hər hərəkəti analiz eləməlisən. Və əgər ə, bu üzgüçü sürətini dəyişmirsə və çayın da sürəti sabitdirsə, deməli hərəkət sıfıb sabit sürətli olacaq. Yəni S bərabərdir V vur T formulundan istifadə edəcəksən. Gəlin başlayaq y-dəki hərəkətə baxaq. Çünki nəyə görə y-də? Çünki üstəki so, hərəkət cisim A nöqtəsindən hərəkətə başladı. Hərəkət cisim çayın digər tərəfinə keçəndə y-də eyni məsafəni gedəcəklər. Baxın, y-də yalnız bu çayın enini keçmək lazımdır. Çayın eni nə qədər? Əsas rəqəmlər. Yəni özünüz də say-sağ görərsiz ki, y-də bu çayın eni 4 dama verilib. Yəni 4 dama məsafə getməlidir. Yəni əgər hər iki cisim hədeki üzgücü sağ-salamat digər tərəfə keçmək istəyirsə, yəni çay onları aparmasa o biri tərəfə, çayın y yönündə 4 dama hərəkət eləyəcəklər. Okay kən onları sağ salamat o biri tərəfə çağıraraq çünki tələbələr bəzən ümumiyyətlə üzgüçüləri o biri tərəfə belə çıxartmır. Ə, bu da çox qərbdə albatta. İndi başlayaq y-dəki hərəkətə. Y-dəki hərəkət üçün yazacağam S = y-dəki sürət vurulsun zaman. Gəlin başlayaq ikinci cisimdə. Və ya birinci cisimlə başlanmaq fərqi yoxdur. Birinci cisim üçün yazacağam. Birinci cisim y-də 4 dama hərəkət edəcək. Çünki Chain o biri tərəfinə keçmək üçün 4 dama getməlidir yerdəşmə yazacağam 4 bərabərdir. İndi birinci cismin y-dəki sürəti. Əsas məsələ bunu tapmaqdır. Fikir verin y-dəki sürətini bucurl tapacam. Baqın. Birincinin y-dəki sürətinə fikir verin 2 damanı haqqət edir. Yəni damanlarla işləməyi, vektorlarla işləməyi bilməlisiniz. 2 dama vurulsun t. Buradan t-ni necə alaram mən? t bərabər olar 2 saniyə. Yəni mən bildim ki, birinci cisim 2 saniyə o bir tərəfə çıxıb. İndi ikinciyin hərəkətinə baxaq. İkinci də y-likdə 4 damla hərəkət eləyib. Onu da görürəm. 4 yəni, bərabərdir. İndi ikincinin y-dəki sürətinə baxaq. Yəni y oxu bu oxdur. Yəni, i̇kincinin də y-dəki sürəti olacaq 2 damla. Yəni 2 damla vurulsun t, onda ikincinin də çatma müddəti olacaq 2 saniyə. Həllə hərkəsi hər eyni saniyədə çatır digər tərəfə. Yəni çatma müddətlərini tapdım. Yəni burada yazılıb üzgüçlər say ilə eyni vaxtda çatar. OK. Bu doğrudur. Üzgüçlər say ilə müxtəlif vaxtlarda çatar. Bu yanlışdır. Yəni bunu artıq tapdıq. Y oxundan istifadə elədik, bunu tapdıq. İndi mən burada demişdim ki, cisimən y oxunda hərəkət edir. Yəni həm də x oxunda hərəkət edir bu cisim. Yəni x oxunda olduğu nöqtə buradsa, x oxunda müəyyən qədər bu cisim çeyn təsiri ilə və öz sürəti ilə sürüklənəcək. Yəni ilk x-dəki hərəkət etsəm baxma olsam. Yəni, bu oldu mənim x-dəki hərəkətim. İndi x-dəki hərəkət üçün nə yazacağam? Bu oldu y oxunda hərəkət. x-dəki hərəkət üçün yazacağam sx = vx * t. Çox diqqətli olun. X-dəki hərəkət də artıq çayda, x yönündə olduğu üçün çayın sürəti də o da bizə təsir eləyəcək. Gəlin başlayaq birinci cisimdən. Aha. Birinci cismin sx-dəki məsafəsini tapmaq istəyirəm. sx = Birinci cismin x-dəki sürətinə baxaq. Birinci cismin x-dəki sürəti baxın buradadır. Görürsüz bunu? Baxın bu istiqamətdə. Yəni çayın əksinə suya daxil olub birinci cisim. Və birinci cismin X8 sürəti 3 damaya bərabərdir. Amma çayın özünün də sürəti var, düzdürmü? Çayın özünün də sürəti 1 damadır. Yəni birinci cisim çayın axına suya daxil olub. Onda birinci cisimin son sürəti nəyə bərabər olacaq? Əgər çayın axınından suya daxil olmuşamsa, ə, bu zaman cisimin sürətindən çayın sürətini çıxmalıyəm. Cismin sürəti 3 dama, çayın sürəti 1 dama, çayın axınına girdiyim üçün cismin sürəti çıxılsın, çayın sürəti vurulsun t. T-ni də bilirəm, neçə saniyə çatmışdı. Əla, neçə saniyə y-də gedibsə, həmin vaxtda da x-ə gedib də, düzdürmü? T2 idi, yəni T -yə yazacam 2, bu da eləyəcək, 3 - 1 eləyəcək. 2, 2 * 2 4 metr. 4 metr fikir verin, e, bu istiqamətdə gedir. Çünki üzgüçünün sürəti çayın sürətindən çoxdur. 4 metr bu istiqamətdə gedir. İndi ikinci cismin hərəkətinə baxım. İkincinin x-dəki e, yer dəyişməsi bərabərdir. İkincinin x-əki sürətinə qədərdir. Fikir versəz ikincinin x-əki sürəti bir damadı və ikinci çayın istiqamətində bir damaq gedib. Aha, çay da həmin istiqamətdədir. Yəni çayla üzgücü eyni istiqamətdə gedirsə, onların sürətlərini toplamalıyam. 1 + 1 vurulsun. Neçə metr getmişdi? E, neçə saniyə getmişdi ikinci cisim? 2 i̇ki saniyə. 1 + 1 vur 2 eləyəcək 4 metr. Aha, fikir versəz cisimlərin x yönündəki yer dəyişmələri də bərabərdir. Aha cisimlərin x yönündəki yerdaşmaları bərabərdir. Bunu da bildim. Bəs cisimlərin ə, çıxdıqları nöqtələr. Çünki artıq siz 3 və 4-ü də avtomatik biləcəksiniz. Yerdaşmaların modulları eyni olacaq. Yəni 3 doğrudur, 4 isə səftdir. Bəs eyni nöqtədə çıxarlar mı? Bu sizi çaşdıra bilər. Onu necə baxacaqsınız? Fikir verin, birinci cisim A nöqtəsindən başladı hərəkətə. A nöqtəsi burdadır, düzdürmü? Və birinciyin sürəti çaydan böyük olduğu üçün birinci cisim ə, sol istiqamətdə gedirdi və 4 dama getdi. Məsələn, onu burada çəksəm əgər A nöqtəsi burdadır. Aya nazaran, aya nazaran sol istiqamətdə 4 dama hərəkət elədi. Birincisidir. İkinci cisim isə sağ istiqamətdə gedirdi. Və çay da ona kömək elədi. Sağ istiqamətdə 4 dama hərəkət elədi e, ikinci cisim. Fikir verin, onlar tamamilə ayrı-ayrı nöqtələrdə çıxıblar. Yəni bura yazıram ikinci cisim, bura yazıram birinci cisim. Olar ayrı-ayrı nöqtələrdə çıxıblar çayın digər tərəfinə. Yəni görüş nöqtələri eyni olmayacaq, fərqli olacaq. Təəssüf ki, beşi düzgün götürə bilməyəcəm. Olar görüşmədilər, fərqli yerlərdə görüşdülər. Aha. Artıq sahildə bir-birlərinə tərəf gedib görüşə bilərlər. Bu da belə. İndi növbəti suala baxaq. Növbəti sualumuzda 15-ci sualımıza nə qeyd edilib? Düz şəklilə əsasən arabaçığın koordinatının zamandan asılıq qrafikini çəkin və yaxud hansıdakı qrafik? Aha. Çəkilişə səsinə görürəm, cismin sürətinin istiqamətini görürəm. Sürətin istiqaməti mənfi yöndədir. Aha. Cismin təcilin istiqaməti isə müsbət yöndədir. Yəni sürət və təcil əks istiqamətdə olduğu üçün bu hərəkət yavaşlayan hərəkətdir. Bu hərəkət yavaşlayan hərəkət olduğu üçün yavaşlayan hərəkətdə mən artıq koordinatın zamandan asılıq qrafikini çəkmək üçün e, nəyi bilirəm? Formulları bilirəm. Buraya yazıram x, buraya yazıram t. Yavaşlayan hərəkət üçün koordinatın həm də yer dəyişmənin ə formaları bu cür ola bilər. Birincisi bu cür ola bilər. İkincisi bu cür ola bilər. Bəs mən hansını seçim? Bu ikisinin fə arasında fərqi nədir? Onu deyim sizə. Bu birinci çəkdim, fikir verin. Birinci çəkdimdə koordinat artır. Bu nəyə aiddir? Bu x yönü istiqamətində hərəkətə aiddir. İkincidə isə koordinat 0-dan mənfi yöndə hərəkət edir. Fikir verin, ikinci cismin koordinatı 0-dan mənfiyönə qədər. Yəni bu mənfi istiqamətdə hərəkətə uyğundur. Mənim cismin sürəti, fikir verin, mənfi yöndə yönəlib. Pəncə yəni, cismin sürəti mənfi olduğu üçün deməli cisim mənfi yöndə hərəkət eləyəcək. Yəni mən seçəcəm baxın bu hissəni. Və cismin başlanğıc koordinatı da 0-dan müsbət tərəfdədir. Yəni müsbət tərəfdən hərəkət başlayır və qrafikin forması bucura olacaq. Baxın. Deməli müsbət tərəfdən hərəkətə başlayacaq və bu formanı olduğu kimi buraxıracaxam. Baxın bucudur. Yəni cavabımız olacaq D variantı. Ə, burada gəlin mən sizin sürətini də zamanla əsasda qrafikin çəkim. Yəni onu da bilin. Ə, deməli cisim necədir? Nə, Yavaşlayan hərəkət elədi. Yavaşlayan hərəkətdə iki tipim var. Cismin sürəti sıfıra yaxınlaşmalıdır. Ya bu cür, ya da bu cür. Cisim hansı yöndə hərəkət eləyirdi? Cisim mənfi yöndə hərəkət eləyirdi. Deməli cismin sürəti mənfidir. Mənfidirsə onda mən fikir verim bu hissəni götürəcəm. Çünki burada cismin sürəti 0 təyuğundan aşağıdadır və mənfidir. Yəni cavabımız olacaq, yəni bu yuxarı olan hissəni götürmürəm aşağıda olan istənə götürəcəm. Ağar sürət-zaman qrafigini hissəsədir. Aha. Deməli, e, keçərik növbəti sualımıza. Bu sual artıq sonuncu sualdır. E, 16-cı suala nəged edilir. Dəlir ki, cismin ümumi hərəkət zamanı, e, cisim ümumi hərəkət zamanının 1/5 hissəsində 20 m/s, 2-ci 3/5 hissəsində 10 m/s, qalan vaxtda isə 30 m/s ilə hərəkət edib. E, bütün hərəkət müddətində cismin orta sürətini hesablayın aha, cismin orta sürəti nədir? Cismin getdiyi total yollar bölünsün həmin yolvarı sərf olunan zamanlar. Burada fikir versəsəz, cismin hərəkət eee prosesindəki ümumi zamanları və sürətləri üç hissəyə bölüb, yəni cisim üç fərqli yol hərəkət edib, yəni S1 + S2 + S3 bölünsün T1 + T2 + T3. Yəni mənim sürətimin Orta sürətinin formululu olacaq bu. Yəni mən burada həm zamanları, həm yer dəyişmələri tapmalıyam. Yəni yolları tapmalıyam. Çox asandır bunları tapmaq. Yəni burada müxtəlif hissələrə bölüb deyə özünüzü çaşdırmayın. Birinci fikr verin. Zaman deyir burada, zamanın müxtəlif hissələri. Yəni mən əgər ümumi zamana bir T desəm, ümumi ümumi zamana bir T desəm, zamanın 1/5 hissəsi. Yəni T-nin 1/5 hissəsi nə deməkdir? Yəni, T/5, düzdür? T * 1/5. Yəni T/5də Bu cismin sürəti nəçə olub? Bu cismin sürəti olub 20. Bunu yazdım. İndi zamanın 5/3 hissəsində, yəni 3/5-də bu cismin sürəti nəçə olub? Bu cismin sürəti olub 10 m/s. Və sonra deyir qalan vaxtda, aha, əgər hamısı t-yə bərabərdirsə, t/5 var. 5 və 3t/5 də var. Qalan vaxt nə qəd olmalıdır? Yəni Bu no automatik bilməli sıçraytıq qalan vaxtı olacaq t bölünsün 5. Yəni bu üçünün cəmi t-yə bərabər olmalıdır. Yəni siz bu ikisini toplayıb t-dən aldığınız ifadəni çıxıb bunu ala bilərsiniz. Bu çox sadə bir riyaziyyatdır, 6-cı yəni, sinif kəsr riyaziyyatıdır. Mən onun riyazi hesablamasında dayanmıram. Tərk et qalan vaxtda, yəni t bölünsün 5-də də 30 metr bölünsün saniyə ilə hərəkət edib üçüncü hissədəki sürətim də 30-a bərabərdir. Əziz abituriyentlər. İndi burada mənə yollar lazımdır. Yolları necə tapa bilərəm? Bərabərləti gedəsə yol bərabər olacaq V vurtəyə. İndi birinci hissədə yol nəyə bərabər olar? S1 bərabər olacaq. Sürətim 20-dir. V vurulsun t də t bölünsün 5-dir. Yəni V vurulsun t bölünsün 5. Buradan alacam nə? 20 ilə 5 ixtisar gedəcək, qalacaq 4-dür. İndi ikinci hissədə S2 = 2. Sürətim 10-dur. 10 vurulsun 3t bölünsün 5. Buradan 5 ilə on ixtisar gedir qalır 2 2 vur 3 qalacaq 6t 3-cü hissədən s3 bərabərdir sürətim 30dur 30 vurulsun zamanda t/5-dir burdan 5 ilə 30 ixtisar gedəcək qalacaq 6d aha belə bir ifadə aldım e, buradan artıq yolları bilirəm mən gəlin aldığım ifadələri formula yerinə qoyum s1 4t-dir 4t üstə q 6t + 6t bölünsün zamanların cəmi, yəni ümumi zaman t-yə bərabərdir. Yəni bura t yazacaq. Bərabərdir 10t + 16t. Yəni 10t üstə qalıb 6 dələyəcək 16 bölünsün t. t-lər ixtisar gedəcək. Cavabım qalacaq 16 metr bölünsün saniyə. Süh bitdi getdi. Yəni bütün suallara bunu tətbiq edəsaz, bir də formula öyrənməsəzsiniz. Çünki bunların formulaları çox çətindir. Yəni bunları əzbərləməkdənsə bunu bucür tətbiq edəsaz, daha rahat olacaq. Fizika üzrə də yer, fizikanın məntiqini başa düşün. E, bu bizim 1-ci bölmədən olan ümumi, orta tipli, orta və çətin tipli qəbul sınağım, e, sınağımızdır. Yəni bu sınağın izahlarına baxsaz çox inkişaf edəcəksiniz. Bundan sonra davamlı olaraq sınaqlar gələcək hər bölmədən. Hansı bölmədən sınağa ehtiyacınız varsa, onu rəy bölməsində qeyd eləyin. Bu gün sizinlə birlikdə sinif fizika müəllimimiz Elvin müəllim idi. Özünüzə yaxşı baxın. Hələlik